Zəlzələn qardaş, adından görsəndiyi kimi, adın eşidən kimi insanda vəhşət yaranır. Qaldı ki, axşamki zəlzələ biraz möhkəm oldu. İndi sonradan sosial şəbəkələrdə yarandı ki, bəs 5 bal, 5 baldan biraz yuxarı. Amma hiss olunan dərəcədə qorxulu bir şey idi, həqiqətən də qorxulu idi. Evdə uşaqlar hətta qorxdular. Gəlin xeylağı var evdə 20-22 yaşlarında, onun səsini ayıldım. Özümdə elə titrənişdən ayıldım. Gəldim, pəncərədən boylandım, gördüm sakinlərdən bir neçəsi həyatdadır. Hətta bir 5-6 dəqiqədən sonra ambulanslar gəlməyə başladı. Haradasa bir yarım saniyə, 30 saniyə belənsi sirkələndi evlər. Lüstürlər hamısı tərpəndi. Möhkəm oldu, düşdü həyətə. Hamımız, qonşular, zatlar hamımız düşdü aşağı. Yəni, ondan sonra sakitləşdi, dayandı. Hansı bir tələfat zat? Tələfat zat yoxdur. Evlərdə bəzi yerlərdə çatlar oldu, belənsi xırda çatlar oldu. Gecə saatlarında baş verən zəlzələ ilə bağlı təbibin tabiliyində fəaliyyət göstərəndən Kənan rayon mərkəzi xəstəxanasının təcili təxirəsi alınma tibbi yardım stansiyasına 20-yə yaxın müraciət daxil olub. Əsas şikayətlə nevrotik pozuntu və arterial hipertenziya olub. Xəstələrə müvafiq təcili tibbi yardım xidmətləri göstərilib, vəziyyətləri stabildir.